aparıcı müğənnin Nanə Ağamalıyeva istirahətə yollanıb. Baku WS xəbər verir ki, Birləşmiş Ərəb Əmirliklərinin Dubay şəhərində yerləşən məşhur istirahət mərkəzlərinin birinə yollanan Nanə Ağamalıyeva istirahət fotolarını şəxsi Instagram hesabında paylaşıb. Qeyd edib ki, Nanə Ağamalıyeva ATV kanalında Nanəli verilişinin aparıcısıdır. Aktyor Elcan Rəsulovun baş rol aldığı Toydan sonra yay serialından paylaşdığı anons müzakirəyə səbəb olub. Axşamaz xəbər verir ki, izləyicilərdən biri komediya janrında çəkilən ekran işlərini tənqid edib. Ardınca aktyor Siyavuş Aslan, Nəsibə Zeynalova, Telman Adgözəlov, Hacbaba Bağırov, Yaşar Nuri, Eldəniz Zeynalov, Afaq Bəşirqızı, İlham Namik Kemal kimi komediya ustalarını nümunə göstərib. Elcan Rəsulov isə öz növbəsində sözü gedən aktyorlardan heç də zəif olmadığını diqqətə çatdırıb. Meyxanaçı Aydın Xırdalanının doğum günüdür. Yeniçağ az açıqlama verən meyxanaçı səhətindən də danışıb. Əhval ruhiyyəm yaxşıdır. Səhətimdə bəzi problemlər var idi. İndi düzəlmişəm. Səhərdən telefonlarım susmur. Təbrik edirlər. Bir-iki dəfə özümə təmtaraqlı doğum günü keçirmişəm. Bu dəfə də bilmirəm, qeyd edəcəyim yoxsa yox. Hələ qərar verməmişəm. Xırdalanlıq qocalmaqdan qorxmadığını da deyib. Əşi, yaşlanmaqdan niyə qorxum ki? Kişik, öləndə də öləcəyik. Bunu özümüzə niyə dərd edək ki? Allah verən əmri yaşayırıq. Harada bitdi, bitdi. Hələ ki, əhvalım yaxşıdır. Çoxlu meyxanalar yazmışam. Sağ olsun, insanlar dinləyir. Bugün Mədəniyyət Naziri Əbülfəz Qarayev, tanınmış bəstəkar və müğənni, Jərə Beynəlxalq Musiqi Festivalının təşkilatçısı Emin Ağalarova, Azərbaycan Respublikasının xalq artisti Fəxri adının vəsiqəsi və döş nişanını təqdim edib. Axşamaz xəbər verir ki, müğənni bu fəxri ada Prezident İlham Əliyevin 27 may 2018-ci il tarixdə imzaladığı sərəncama əsasən layiq görülüb. Musiqicinin fəxri ad alması münasibəti ilə təbrik edən nazir bildirib ki, ölkə başçısı tərəfindən təltif olunması onun yaradıcılıq fəaliyyətinə verilən yüksək qiymətdir. Təqdimatdan sonra jurnalistlərə müsahibə verən Emin Ağalarov Azərbaycanın ən yüksək fəxri adına layiq görülməyindən şərəf duyduğunu bildirib. Müğənni Roza Zərgərlinin qızı Bənövşənin 20 yaşı tamam olub. Axşamazın məlumatına görə, müğənni qızına doğum günü keçirib. Roza ad günündə çəkilən videonu Instagram hesabında paylaşaraq, ad günü mübarək ömrün başlığını yazıb. Qeyd edək ki, Roza Zərgərlinin 3 övladı var. Sənətçi oğullarını övladlığa götürüb. Xalq artisti Faiq Ağayev yeni açıqlama verib. Axşamazın məlumatına görə, ifaçı yeni və fərqli tərzdə konsert proqramına hazırlaşdığını deyib. Səhnə fəaliyyətimin 30 ili tamam olur. Həmişə çalışmışam ki, bu konsertim əvvəlkilərə bənzəməsin. Yeni format fikirləşmişik. Tamaşaçılar yeni Faiq Ağayev görəcək səhnədə. Hazırda repertuar üzərində çalışırıq. İddialıyam ki, 10 yeni mahnı hazırlayım və konsertə qədər 4-5-ni tamaşaçılara təqdim edim ki, bilsinlər nə kimi mahnılar onları gözləyir. 30 il şərti olaraq 3 yerə bölmüşük. Konserti izlədikcə Faiq Ağayevin necə inkişaf etdiyini və dəyişdiyini görəcəksiniz. Çalışacağım ki, sizin sevginizə hər zaman layiq olun. Müğənni Şəbnəm Tovuzlu qaynanası ilə fotosunu paylaşıb. Baku WS xəbər verir ki, sentyabr ayında baş tutacaq solo konsertinə hazırlaşan müğənni istirahətə də vaxt tapıb. Doğmaları ilə bərabər xoş vaxt keçirən Şəbnəm Tovuzlu şəxsi Instagram hesabında qaynanası ilə də fotosunu paylaşıb. O fotoya bu sözləri yazıb. Canım, ürəyim, tək hamı belə mehriban olsun qaynanası ilə. Müğənni Sevda Yahyayeva imicində dəyişiklik edib. Sənətçi saçlarını tünd rəngə boyadıb və qaynaq vasitəsilə uzatdırıb. Sevda bununla bağlı videonu sosial şəbəkədə paylaşıb. O videoya mən yeni Sevdanı çox bəyəndim və siz başlığını yazıb. Xalq artisti Gəncə Dövlət Dram Teatrının aparıcı aktrisası Pərvanə Qurbanovanın ailəsində xoş gün yaşanıb. Milyas xəbər verir ki, aktrisa qardaşı qızına toy çaldırıb. Toyda şov-biznesin bir çox nümayəndələri də iştirak edib. Qeyd edək ki, xalq artistinin qardaşı qızı Çinarı xanım Azərbaycan Dövlət Musiqili Teatrda qrim ustası kimi fəaliyyət göstərir.
Onun ailə həyatı qurduğu Anar isə ATV telekanalının əməkdaşıdır. Xanım musiqiçilərdən ibarət dəstəsi ilə xanım məclisləri təşkil edən Xuraman Şalının daha bir bacarığı üzə çıxıb. Xuraman Şalı sosial şəbəkədə paylaşdığı görüntülərdə zərb alətində ifə edir. O video belə şəh verib. Yeni sənətimdir. Arada belə də olur. Sabirabadın Yolçubəyli kəndində gözəl bir qız oyunda öz məharətimi göstərdim. Prezident İlham Əliyev Mədəniyyət və İncəsənət Universitetinə rektor təyin edilməsi ilə bağlı sərəncam imzalayıb. Sərəncama əsasən Ceyran Emin qızı Mahmudova Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin rektoru təyin edilib. Qeyd edək ki, Ceyran Mahmudova mərhum bəstəkar Emin Sabitoğlunun qızı, görkəmli dramaturq Sabit Rəhmanın nəvəsidir. Xalq musiqisi tarixi və nəzəriyyəsi üzrə Bakı Musiqi Akademiyasının müəlliməsidir.